Salam değerli izleyiciler. Bugün de yeni bir yemeğiyle karşınızdayım. Püre soyucuda ne var? Göğerti, pomidor. Yadımdan çıxdı. Ət götürməliyəm. Bu ət sizdə də başlayır. Yemək pişirəndə 500 dəfə soyucunu açıb bağlayırıq. Hər şey yadımızdan çıxır. Deməli, bu paylaşımda tantuni pişirəcəyik. Fake tantuni desəm daha yaxşı olar. Çünki tantuni közdə pişirirlər. Amma mən durub bir tantuni pişirəcəm deyə köz anası deyiləm. Yarım kilo ət alırıq və əti gördüyünüz kimi incə-incə doğruyuruq tantuniyə uyğun. Sonra əndərli tavaya, bu arada su vurmaq lazım deyil, çünki ət öz suyunda pişəndə daha dadlı olur. Divara çəkdiyim qaragün çayniki xatırladınız. Divarda deşik var idi, üstünü örtmək üçün çaynik çəkmişdim. Ət öz suyunda pişənə kimi içliyimizi düzəldək. Mən spam atandan gözlərini belə deşmək istəyirəm. İlk öncə pomidorlarımızı incə-incə, qəşəng-qəşəng doğruyuruq. Sonra isə soğanı götürürük. Soğanı da doğruyuruq. Xırda-xırda doğradıqdan sonra bir dənə də cəfəri götürürük. Mən öyrəm, cəfərinin böyüklüyünə bax. 1 euroya almışam. Salatımıza biraz duz vururuq, biraz zeytun yağı xoşlayıram. Sonra qarışdırırıq. Ətimiz bişəndə yaxın, biraz pul biber vururuq. Sonra şirin paprika. Lavaşımızı da götürüb batırırıq ətimizə. Olur qəşəng. İndi isə tantonimizi hazır edib nuş eləyək. Yoruldum vallahi, yeməyi səhər 6-da düzəldirəm, desəm inanmaz. Bəs nə bilmişdiniz, video düzəltmək, uğur qazanmaq asan bir şeydir. Tantonimiz hazırdır. Həqiqətən də mənim ev yoldaşlarım çox şanslıdır. Qürbətçiliyi hiss etdirmirəm onlara. Buyur. Teşekkürler. Buyur. Ay, ben Türk'ün bu da mənim, çünki mən soğan yemirəm. Tadına baxın, görün necədir. Bir de çarpayım ben. Bir de çarpayım sen. Sen yaşlı olan zaman. Ben de yetimler evinin diyeksiz abi.